biz torpaqlarımızı işğaldan azad etmişik. Amma bizə Fransa kimi, yəni dünyanın ən önəmli dövlətlərindən birinin, yəni rəhbəri, birinci şəxsi, siması işğalçıdır. Yəni biz torpaqlarımızı işğaldan azad edirik, onlar isə bizim işğaldan azad etmə əməliyyatımıza işğal deyə yəni, münasibət bildirirlər və bunu dünya ictimaiyyətinə aşılamağa çalışırlar. Yəni bu bir də onu göstərir ki, nə qədər haqlı olursansa ol, mütləq və mütləq sən hər zaman yəni haqlı arqumentlərini də təhlil etmək məcburiyyətindəsin. Həm də dəfələrlə özümüzə o haqlı mövqeyimiz haqqında danışmalıyıq daxili ictimaiyyətə. Çünki bəzən bu və ya başqa səbəblərdən insanlar öz fikirlərini dəyişirlər, hansısa manipulyatorların, hansısa bu işbazların təsirinə düşürlər və əlimizdən edilli o kütləvi məzarlığı var, o məzarlığın aşkarlanmasından sonraki proseslər var və bu həm də edillidə qazıntı işlərinin davam etdirilməsi üçün bizə böyük bir əsas verir.